Salam əziz tələbələr, hörmətli dinləyicilər, xoş gördük hamınızı. Bugünkü mövzumuz üzvi kimyada aromatik karbonhidratlardır. Aromatik karbonhidratlar xüsusi bir deməli bölmədi mövzudur, maraqlı mövzudur. Çünki bu elə aroma sözündən götürüləndə görür ki, elə bu qal qarası işlənən sözdür, aroma. Yəni xoş ili deməkdir. Xoş ilidir bunlar, ilk tapılan nümayəndələri. Xoş ili olduğuna görə elə o vaxtdan da bu ad bunlara qalıbdı. Ancaq əksər üzvləri onların benz oldu, tolu oldu, bu kisil oldu. Onlar hamısı həll edici kimi də zəhərlidir. Yəni onları heç az açıqda qoymaq olmaz. Ancaq bu köhnə ad qaldığına görə elə burada bu adda onların hələ də üstündə qalıb aromatik karbonhidratlardır. Yəni benzol həlqəsi olan, aromatik həlqə olan, çiklik həlqə olan bütün birləşmələr aromatik karbonhidratlar adlanır. Bunlar bir nüvəli də ola bilər, iki nüvəli də ola bilər. İndi biz sizdən keçəcəyik onları. Üç nüvəli də ola bilər, dörd ola bilər, hətta 6-7 nüvəli də var. Amma ən əhəmiyyətli nümayəndələr onların indi hal-hazırda o biri sahələrdə işlər gedir. Yəni o 4 nüvəli, 5 nüvəli aromatik karbonhidratlar. Onlarda da, onların da öz gələcək əhəmiyyətləri var, gələcək perspektivləri var onların. Hazırda ən bizi maraqlandıran bir nüvəli benzoldan söhbət eləyəcəyik. İki nüvəli deməli naftalindən, üç nüfəli antrasendən və onun deməli izomeri olan fenantrendən və bu kimi deməli birləşmələrdən söhbət eləyəcək. Aromatik karbonhidratlar aromatik nüvə deməli orqanizmə yaddır. Yəni aromatik nüvə orqanizmdə mövcuddur. Nə məna? Bunu yaxşı bilirsiniz zülallardan. Elə zülalların hansı ki o fenilalanin amin turşusu var ha, fenilalanin amin turşusu. Həmin o amin turşusu, tirozindir, fenilalanindir. Bu turşular elə benzol həlqəsindən əmələ gəlibdir. Özü də fenilalanin əvəz edilməyən amin turşusudur. Yəni, orqanizmdə sintez olunmur, o qida vasitəsilə qəbul olur. Buna görə bu aromatik birləşmələr, aromatik nüvə, yəni fenilalanin timsalında elə zülalların quruluşunda işlənən ən belə önəmli bir amin turşulardan biridir, əvəz olunmayan amin turşulardan. Buna görə bu benzol həlqəli birləşmələr orqanizm üçün əhəmiyyətli birləşmələrdir. Yəni bunların efirləri də, bütün bitkilərdə onların efirləri var, xoş ili efirləri var. İndi bir-bir keçdikcə görəcək onları. Yəni bunlardan hətta deməli istifadə edib kosmetik materiallar alırlar. Eyni zamanda fenol birləşmələri var, bilirsiniz ki, o da aromatik nüvədir. Aromatik hidroksil qrupunun, OH qrupunun birbaşa birləşməsindən benzol həlqəsinə. Bu da deməli, fenol birləşmələri, bilirsiniz ki, bütün bu hansı ki, bitkilərdə, ərzaq məhsullarında və bu birləşmələr az da olsa var və onlara dad verir. Buna görə də bu mövzu maraqlı mövzudur, aromatik birləşmə. Eyni zamanda bunların, siz əczaçılar yaxşı bilirsiniz, bu birləşmələrdən bəzilərindən yaxşı dərmanlar hazırlanır. Yəni dərmanlar, eyni zamanda bu üç nüvəli olanlar var, indi orada keçəndə görəcəksiniz. Bu nümayəndələrindən dərmanlar istehsal olunur, partlayıcı maddələr istehsal olunur. Yəni çox şahəlidir, çox əhatəlidir bu mövzu. Bu maddələrdən, aromatik birləşmələrdən, bunların sənayə əhəmiyyəti çox böyükdür. İndi bir-bir onlarla tanış olaq, baxaq görə. Benzol aromatik birləşmələr karbon, NH2-in 6 formulunla ifadə olunur. Ümumi formullardır bunların. Yəni, bunlar əsasən, dediyim kimi, arenlər iki yerə bölünürlər. Bir nüvəllər və çox nüvəllər. Çox nüvəlli, dediyim kimi, 2, 3, 4, 6 və s. nüvəlli olanlardır. Bir nüvəllərin ən sadə nümayəndəsi, deməli, benzoldur. Benzolda, benzol həlqəsində olan bu, hansı ki, bu pirabitələrin sxemini görürsünüz. Bax, burada pirabitələr nəcə düzülübdür? Yəni, bunların düzülüşü pirabitələri bir müstəvi üzərindədir. Benzol həlqəsi biz müstəvi üzərindədir. Və buna pirabitələri, ona perpendikular istiqamətdə kəsir bir müstəvi üzərində. Koplanardır. Yəni, bu deməkdir. Bu adla götürülübdür. Benzolun quruluşu haqqında ilk əvvəllər. Deməli, çox mübahisəli məsələlər vardır. 1865-ci ildə köküllə ona quruluş verdi. Yəni, benzolun quruluşunu müəyyən eləmək üçün benzolun kimyə formunu çıxardırlar. Yəni, karbon, H, karbon 6, H6.
Kimyevi analiz yoluyla müəyyən olunub ki, yəni karbon 6 karbonu var, 6 hidrogeni var. Bu maddəni müəyyən ediblər və buna qabaqlar alimlər bu cür quruluşlar verirlər. Yəni çəkil edən qabaq olan alimlər. Karbon, karbon H2, karbon H, 2 qat rabitə, 3 qat rabitə. Yəni 2 dənə 3 qat rabitə ola bilər. 2 dənə 3 qat rabitə ola bilər. Və eyni zamanda 2-3 qat rabitə də ola bilər. 1 dənə 3 qat rabitə ola bilər, 2-2 qat rabitə ola bilər. 3 karbon 6 olmalıdır. Baxın, karbon 6 H6. Düz gəlir mi? Tamamilə doğrudur. Karbon 6 H6. İkinci bir quruluş yazaq. Məsələn, belə də yaza bilərik. Yenə H karbon, karbon, karbon H 2 qat rabitə karbon H, karbon H 2 qat rabitə karbon H 2. Yenə də gördüyünüz kimi karbon 6 H6'dır. Belə olan təqdirdə, ilk əvvəl belə quruluş verirlər. Belə olan təqdirdə bu benzol molekulası 4 mol H2, 4 mol brom 2 birləşdirməlidir. Ancaq təcrübələr sübut edir ki, yəni aparılan təcrübələr sübut elədi ki, benzol molekulu 3 mol hidrogen birləşdirə bilər. Düzdür, temperaturu daha çox qaldırmaqla, 800 min dərəcə qaldırmaqla, cikloheksan həlqəsini parçalamaqla da birləşdirməlidir. Yəni bu birbaşa birləşmə söhbətindən gedir. 4 mol brom birləşdirə bilər. Deməli, buna görə də bundan sonra alimlər belə qarara gəldi ki, bunun bu quruluşunla maraqlı. Sonralar keçir o, bax belə bir quruluş verir benzola. Yəni, benzolun 6 bucaqlı olmasını. Bir çox alimlər quruluşlar verirlər. Gördüyümüz kimi, tillədi, düyardı, bu kimi alimlər bu quruluşları verirlər. Bu quruluşun hansını götürsəniz, yəni karbon 6, H6 formuluna uyğun gəlir. Yəni bu, uyğunluq gəlir bunlarda, meydana çıxır ki, doğrudan da karbon 6, H6, deməli bu özünü doğrultmadı. Brom, hidrogen birləşdirməsi əmələ gəlmədi, ona görə belə quruluş qəbul olunmadı. Sonra alimlər bu cür quruluşları verdilər. Biri gördüyümüz kimi, 6 bucaqlı iki tərəfdə 2 qat rabitə, biri bu cür, biri bu cür duyardı, telə dediyim kimi. Bu alimlərin verdiyi quruluşlar yenə də, deməli, kimyasılar tərəfindən o qədər də bəyənilmədi. Yəni, tam doğrultmadı özünü. Quruluş haqqında verilən həmən o quruluşlar deməli, özünü doğrultmadı. Nəyə görə? Çünki benzolun kimyəvi xassələri onu göstərmirdi. Bu quruluşa uyğun gəlmirdi. 1865-ci ildə Kekule, gördüyünüz kimi, bax bu, Kekule'nin formulu meydana çıxır, quruluşu verir, həmən quruluşu 6 bucaqlı quruluşunu. Bu cür quruluşu. Quruluşu verir. Yəni bu quruluşda benzol molekulunda 2 qat rabitələr, 2 qat rabitələr, 2 qat rabitələr. Gördüyünüz kimi bu səviyyədə 1865-ci ildə bu quruluş verilib Kekule tərəfindən 45-ci ilə kimi bu quruluş qəbul olunub. Yəni bu quruluşdan istifadə edir. Artıq deməli hardasa 90-85 ildə 85 il gəlir çıxır. Ona görə bundan sonra yəni 80 il 85 il belə bu quruluş öz deməli nəzəriyyəyə görə bunu qəbul edirlər. Yəni reaksiyalarına görə. Sonralar 1945-ci il müharibədən sonra deməli elm və texnika sürətlə inkişaf edir, yeni cihazlar meydana çıxır, yəni denkinə struktur usulunla, spektroskopiya usuluyla, ondan sonra maqnit nüvə rezonansı usuluyla, bu cür usullardan istifadə edərək müəyyən olunur ki, benzolun atomları arasında məsafə hamısı eynidir. Yəni, sıfır, yüzdə, burada gördüyümüz bunlar hamısı. Hamısı sıfır, 14 nanometr. Yəni, bütün atomlar hamısı eynidir, fərq yoxdur. Buna görə də 2 qat rabitə demək olmaz ki, bu karbondadır, bu karbondadır və rezonans nəzəriyyəsi meydana gəlir. Rezonans nəzəriyyəsi meydana gələndən sonra benzola bu cür quruluş verirlər. Yəni, benzol hər iki
tərəfə keçə bilər. Belə də ola bilər iki qat rabitə. İki qat rabitə. Bu karbona da keçə bilər, o biri karbona da keçə bilər. Bu mənada. Buna görə də bu rezonans da həksini qəbul elədi və belə qərara gəldilər ki, yəni benzol molekulunun quruluşu bu cür olmalıdır. Həmin o iki qat rabitələr nüvənin mərkəzində ümumi 6 pi elektronlu ümumi bir elektron bulud əmələ gətirir. Yenə deyirəm, ola koplanardır. Yəni bir müstəvi üzərində pi rabitəsi benzola perpendikular istiqamətə kəsir hamısı. Gördüyünüz kimi burada bu deməli, bax burada bu kəsilməyi göstərir orada. Bax burada görürsüz, burada kəsilməyi göstərir pi rabitəsini kəsilməyi. Sonra bu quruluş meydana çıxandan sonra deməli, bucaq hamısı bütün tərəflərin bir-birinə bərabər olduğuna görə, yəni artıq benzola dediyimiz kimi ümumi pi elektronlama 6 pi elektronu burada. Ümumi 6 pi elektronudur. Ancaq bunlar hamısı sp2 karbondur. Yəni bunlar karbon H-dır da, hamısı karbon H-dır. S sp2 hibrid halındadır. İndi görün burada neçə hibrid orbitalı vardır. Neçə sp2? 6 sp2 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 6 6 sp2 s 6 ümumi sp2 ümumi cəmi deməli 18 sp2 bir orbitalı mövzuda olur benzol molekulasında. Bu cür bunu deməli alimlər belə qərara gəlirlər ki, artıq burada doğrudan da benzolun bu cür quruluşu özünü doğruldur. Bu quruluşların heç biri özünü doğrultmur. İndi baxaq görə benzolda eynə müxtəlif qiymətlər versək, yəni burada aydın məsələdir. Bir karbon atır, 7 karbon, karbon N, HGN, 6 formuluna, bu karbon N, HGN, 6 formuluna uyğun gəlir yəni bu. Kisil oldu, kum oldu, bunların əhəmiyyət nümayəndəsi bu 3 olan deyilə, yəni 3, 7, 8, 9, 6, 7, 8 olan sonralar o qədər də əhəmiyyətli nümayəndələri döyür bunların. Nomenklaturası və izomeri. İzomeri bildiyiniz kimi, bu izomeri benzol atomunda, benzol molekulasında daha doğrusu. Bu izomeri mövcuddur. Yəni nə mənada? Yan zəncirdə də ola bilər. Yan zəncirdə də benzol həlqəsində izomeri ola bilər. Amma benzolun özünün həlqəsində izomeri gördüyümüz kimi orta, meta, para vəziyyətdə. Bu cür deməli, və yaxud da 1-2 dimetil benzol, bu da göründüyü kimi. Və yaxud da 1-2 dimetil benzol, buna orta dimetil benzol da deyirlər və yaxud da adı orta kisil oldu. Bu ikincisi 1-3 dimetil benzol və yaxud da meta dimetil benzol, meta kisil oldu. 3 adı var. Bu isə 1-4 dimetil benzol və yaxud da simmetrik dimetil benzol da demək olar buna. Simmetrikdir. Karbonlar buradan da istifadə eləmək olar. Buradan da qoymaq olar karbonları. Yəni, eyni olacaqdır. Bunlar da eyni zamanda bu karbonu, yəni buradan da elə bilə, yana, burada da yana qoyula bilsək, yəni orta vəziyyətdir. Fərqi yoxdur. Bütün karbon atomları eyni vəziyyətdədir, benzolda dedi. Bu cür, gördüyümüz ki, para, yəni 1-4 dimetil benzol və ya da para dimetil benzol, para kislol. Bunların adları bununla götürülür. Sonra, mütəvəzzi törəmələrdir. Bu bir, məsələn, birinci başlamalısan adlandırmada kiçik radikal olan yerdən. Kiçik radikal olan yerdən yaxına doğru getməlisən. Görürsən, burada da ikisində də sola gedibdir. Burada da yenə sola gedibdir. Sağa gəlməmişik. Çünki burada kiçik radikala birləşən birinci yaxın, deməli, metr radikalı etir birləşibdir. Burada deyim, elə bu tərəfdən geçsək uzun adlandırmaq olar yəni o. Yaxına getmə fərq. Sağa da getməlisən, bu yenə də baxır, benzol nüvəsində radikalların ikinci, birinciyə birləşən, kiçik radikala birləşən radikalların birləşmə ardıcılığı. Hansı yaxınsa o istiqamətdən adlandırmalısan. Deməli, ona görə 1 metil, 2 etil,
5 propil benzol. İzopropil olan da aydın məsələdir bu. Ortestadan bir rəşidə. Bu izopropil ola bilər. 3 əvəzli. Yəni 3 metil qrupu ilə əvəzlənir. Yanaşıdır. Yanaşı eyni zamanda ola bilər, burada da ola bilər. Yəni bu arzılıqla da ola bilər. Yanaşı. Fərqi yoxdur. Benzol molekulunda yanaşını buradan da yaza bilərsiniz. Yanaşı. Fərqi yoxdur. Sağ tərəfə, sol tərəfə və yaxud da burada eyni zamanda fərqi yoxdur. Harada olur olsun. Deməli, yanaşı belə də gedə bilər. Yenə yanaşıdır. Yenə bir küş. Bir küş deyəcəksən. Bir küş deyəcəksən yəni. Aydındır mı? Bu isə bir küş trimetri benzol. Yanaşı. Bu qeyri simmetrikdir. 1, 2, 4. Trimetr benzol. Aydındır. Bak qeyri simmetrik. Bu isə simmetrikdir. Simmetriki yenə çaşmayın. Bu qaydada da yaza bilərsiniz. Simmetrik trimetr benzolu bak, bu qaydada yox, lap belə də yaza bilərsiniz. Yenə də simmetrik olur. Yenə də simmetrikdir. Hər bir metil radikalının arasında bir karbon atomu dayanıbdır, vardır. Ona görə bu da yine, həmin simmetrik bu simmetriklə uyğun gəlir. Yəni bunların fərqi yoxdur. Radikallarına gələ. Fenil radikalı. Birinci, aydın məsələdir. Yəni karbon 6, H 5, bir hidrogen itirərsə, fenil radikalı. İndi onun törəmələrinə baxaq. Əgər benzolun toluoldan yanaşında, yani yanaşı olan karbonda bir əgər hidrogen atomu əksik olursa, bu orta tolil radikalıdır. İkincidə olursa metatolil, paratolil radikalları, bunlar deməli bu cürdür. Bundan başqa ola bilər ki, başqa radikallar da var, məsələn. Benzil radikalı. Benzil radikalı, benzal radikalı, benzal radikalı. Ve bu qaydada benzal radikal da ola bilər. Aydındır. Başka radikallar da var. O kadar da demeli, o demeli size önemli deyil. Benzal, benzaydın radikal da var. Diğer radikallar da var. Yani naftalinde de var. Naftil radikalı da var. Bunlar yani her bir hidrogen, aromatik karbohidrogen, fərqi yok, hansı oğlu olsun. Bir hidrogeni əksik olarsa, gördüğümüz bu, dediğim kimi, fenil radikalıdır, fenil radikalı. Bu isə o gördüğümüz hemen eyni qaydada. Bu benzil radikalıdır, bu da benzal radikalıdır. Yani bunlar fərqi yoxdur. Bir hidrogen hansı aromatik nüvəli olsun, iki çox nüvəli olsun, bir nüvəli olsun, üç nüvəli olsun, əgər orada varsa, hidrogen əsidliyi varsa, onda deməli o radikal adlanır. Onlar uzun yaşamırlar. Radikallar bildiğiniz kimi uzun yaşamırlar. Bak burada yine birli, əgər ucu hissədən birləşərsə, birli propil benzoldur. Sanayi əhəmiyyəti olanlar da bu. Bu deməli əhəmiyyəti olan, ayrıları da yazmaq olar. Arılarını da əlavə eləmək olar. Məsələn, belə bir, orada olmayan belə bir radikal yazar. Bu nədir? İzobutil benzol, izobutil. Əgər bu hissədə birləşərsə, olur eləcə butil radikalı. Əgər bu hissədən birləşərsə üçlü butil radikalı, ikili butil radikalı, bu ikili butil radikalıdır. Yəni bunun radikal burada, bunlar doyba, bunlarla işimiz yoxdur. Radikalı orada göstərirəm. Aydındır bu qaydada. Və butil də bu cürdür. Yəni bu radikallar da bu cür adlana bilər. Əsas əhəmiyyətli deməli tol oldu, etil benzo oldu, propil benzo oldu, izopropil benzo oldu. Buna görə bunların üzerinde dayanacak əsas. Ha. Bu iki, hansı ki, bir-biriyle
karbonlar vasitəsilə birləşə bilər. Yəni birbaşa karbonlarla. Yəni şərik döyə. Artıq burada karbonlar bir-biri ilə arasında heç bir əlaqə yoxdur. Tub o difenildir, tub bu difenil metandır. Əgər karbonun benzor həlqəsi biri doldu olsa, trifenil metan demək olar ona. Görə indi yoxsa mən onu yazaram. Yəni bu qaydada, əgər o, görürsünüz, bak burada karbonlar bir-biri ilə karbon H2 radikali ilə birləşir. Karbon H2 ilə birləşir əlaqə. Amma burada isə, nə ilə birləşir? Burada birbaşa karbonlar bir-biri ilə özləri birləşirlər. Bu difenildir, bu difenil metandır. Çünki metan molekulunda birləşir. Yenə deyirəm, əgər burada üçüncü karbon atomu da birləşsə, yəni bu qaydada. Olur nə? Olur trifenil. Bu qaydada. Difenil metan, bu trifenil metan. Tetra da ola bilər. Hidrogen birində burada tetrafenil metan da ola bilər. Aydındır. Yəni bu birləşmənin asılı olaraq bu cür fenil radikalının adına. Bunu belə də yaza bilərsiniz. Fərq yoxdur. Karbon H belə də yaza bilərsiniz. Karbon 6 H5. Karbon 6 H5. Karbon 6 H5. Bu. İndi mən burada yazdım. Tetrafenil metanı. Tetrafenil metanı. Gördüyünüz gibi. Bakın. Deməli bu tetrafenil metandır. Tetrafenil metan molekulu. Trifenil, tetrafenil. Yəni burada artıq difenil. Bu, eyni zamanda əgər iki karbon şərihli birləşir burada. Karbon benzon nüvələri şərihli birləşir. Yəni bir-biri ilə birbaşa. Yəni şərihli, ikisi şərihlidir. Bir karbon, iki karbon. Bu artıq adlanır naftalin. Bu isə üçü birləşir şərihli bir-birinlə. Antrasen, daş kömür də olur. Elə kömürün adından antrasen kömür deməkdir. Elə o adından adlanır bunlar. İndi baxaq görək bizim növbəti cüzətimiz, kadrımız nədir ona baxaq. Alınması sənayedə sikloheksandan alınır, heksanın özündən alınır müəyyən temperatura aydın məsələsi, daş kömürdən. Əsas daş kömürdən alınır. Daş kömür qatranın fraksiyasından. Yəni, orada kokus alınır, daş kömür amoniaklı su da alınır. Əsas daş kömür qatranın fraksiyasından alınır orada daş kömür quru distiləsindən. Orada çox alınır. Yəni, daş kömür çoxdur, yeraltı sərbətdir, ondan çox almaq olur, benzo olur. Və onun törəmələrini, tol oldu, fenol oldu, hamısı orada alınır. Antrasen, hamısı nafta, hamısı oradan alınır. O fraksiyadan alınır. Əsas ondan alınır. Çünki sikloheksandan almaq baha başa gəlir. Hal-hazırda oradan, eləcə də heksandan almaq. Platin katalizatoru, palladium katalizatoru, ona görə baha başa gəlir. Amma o fraksiyada ucuz gəlir. Benzol homologları, həmən gördüyünüz reaksiyası, Friedel-Crafts reaksiyası ilə. Yəni burada baxırsınız, etilin birləşir, etilinin vasitəsi ilə. Etilin birləşəndən sonra, etilin birləşəndə iki qat rabitə pozulur və buradakı hidrogenin biri karbon H2 çəkirdir, etil benzolu alınır. Bax, burada hidrogenin biri keçir iki qat rabitəni, burada karbon H2 və gördüyünüz etil benzolu katalizatorun iştirakı ilə. Əgər propil birləşsə, propilen birləşsə, propen birləşsə, ortadakı karbonla, çünki bu karbonun hidrogeni mütəhərrikdir. Haradakı karbonun sayı, hidrogen sayı azdır. İki qat rabitədə ora həmişə mütəhərrik olur bildiyiniz kimi. Ona görə bu izopropil benzol, kumol adlanır. Bu maddəni kumol adlı alim aldığına görə, bu kumol adlanır. Bundan da deməli o fenolu da keçəndə orada gələcəkdə görəcəksiniz. Orada həm fenolun, aseton fenol alınmasında istifadə olunur. Fittik reaksiyası, yəni bu da natrium. Natrium əvəzinə yəni kalium da götürmək olar. Yəni, burada eyni zamanda magnezium, sinki də götürmək olar, kalsiumu da götürmək olar. Yəni, burada natrium aktivdir deyən reaksiya asan geçsin deyən natriumla istifadə olunur burada. Grignard reaksiyası vasitəsilə magnezium, deməli, ara hissəyə klorla fenil radikalının arasına girir və bu R klor, yəni karbon H3 klor, karbon 2H5 klor,
alınır. Burada ola bilər tolol, efribenzol və s. birləşmələr. Bu laboratoriyada, yəni bunu biz laboratoriya təcrübələrində alırıq bu birləşmələr. İndi gələcəkdə sağlıq olsun, laboratoriya qayıdanda onu eləyə bilərik. Bak, gördüyünüz kimi, burada yəni əgər bu benzoy turşusudur, digər turşu olsaydı, benzol, tərdən bir karbon aşırı olsaydı, onda benzol alınmazdı, onun homologu alınardı. Aydındır mı? Buna görə benzolun alınması bu qaydadadır. Fenoldan alınır, oksigeni götürür, sink oksidi alınır və deməli benzol alınır. Laboratoriyada bu qaydada alırlar. Xassələri, fizika xassələri, ilk nümayəndələr olan dediğim kimi benzol, tolol, kislon, etri benzol. Bunlar hamısı ümumiyyətlə suda fərq. O biri nümayəndələri suda yaxşarlı olurlar. Bir alt, bir nüvəllər yox. Çox nüvəllərin bəziləri suda həll olurlar. Olan efirləri. Bunların efirləri yaxşarlı olur suda. Özləri həll olmurlar. Buna görə də bunlar üzü həll maddələri yaxşı. Üzü maddələrdə yaxşarlı olurlar. Üzü, yəni həll edicilər deyirlər ona. Onlar da yaxşarlı olurlar. Bak, bu səbəbdən benzol aşağı temperaturada 5-dən aşağı düşən kimi balonda kristal görsən ki, elə bir buz dağlarıdır. Benzolun, deməli, o maye halında olana baxasan, yatırıb onu soğuk yerə qoyursan və o 5 dərəcədən aşağı temperaturada və bu dəqiqə bir də orada laboratoriyada olan benzol kristallaşıb. Yəni 5 dərəcədən aşağı 4-də, 3-də artıq o kristal halına keçir. Elə bil buz. Kolban, şüşen kabın içinde elə bil buzdur, buz kristalları vardır. Yəni tez kristallaşır. Moleküler kristal kafasına malikdir. Tez də qaynayır. Üzüm maddələrin çoxu tez qaynayır olan. Qaynama temperaturları aşağıdır. Kimyəvi xassələri. Yəni bunlar əvəz etmə reaksiyalarına. Əsasən əvəz etmə reaksiyaları bunlar üçün xastır. Yəni bu əvəz etmə reaksiyaları bundan başqa bromdur, klordur, nitratdur, sulfatdur. Bundan başqa eyni zamanda bildiyiniz kimi burada məsələn karbon 6H6 er klorla da göstərə bilərik. Karbon 6H6-ya er klorla təsir etsə yenə alınar. Karbon 6H5 klor və bir də nə alınır? Deməli er bura daxil olur, er. Yəni bu ola bilər karbon H3. Karbon 2, H5 fərqi yoxdur. Bir də H-klor bu qaydada. Əvəz etmə reaksiyaları burada 3 cür baş verə bilər. Yəni birinci elektrofil əvəz etmə. Elektrofil əvəz etmədə deməli benzol nüvəsinə hücum edən molekullar, yəni benzol nüvəsinə daxil onu əvəzlənməyə deməli gedən molekullar ola bilər nə? Deməli özü ilə elektrofil müsbət yük daşıyır. Müsbət yük daşıyır və bu müsbət yük daşımağınla əlaqədar olaraq. Və burada əvəzlənmə deməli nəyə görə gedir? Əvəzlənmə hidrogen atomunun əvəzlənməsi ilə gedir. Yəni burada reaksiya, məsələn nitrat turşusunun, elə burada gördüyünüz nitrat turşusunun. Və burada müsbət yükdür. Qoy burada göstərdim. Yəni karbon 6, H, 6, H, O, NO, 2. Müsbət yük hücum edir və nüvədən 5 NO2 müsbət yük çıxardır, hidrogeni çıxardır da H, OH, yəni hidrogeni çıxardır, düzdür mü? Buna deyirlər elektrofil əvəz etmə, var nukleofil əvəz etmə. Nukleofil əvəz etmədə benzol nüvəsinə hücum edən reagent özü ilə mənfi yük daşıyır. Məsələn, benzolun bu birləşməsini yazar, karbon 6, H5, SO3, natrium. Əgər bunun üzərinə natrium hidroksid gəlsə, mənfi yük. Ha, gördünüz, mənfi yük daşıyır. Hidroksid qrupu mənfi yük daşıyır. Alınır karbon 6, H5, OH, düzdür mü? Bir də alınır natrium 2, SO3. Bu elektrofil əvəz etmədir, SE ilə göstərdir, bu nukleofil SE. Bir də var radikal əvəzlənmə. Radikal əvəzlənmə, radikallar bilirsiniz ki, az yaşayır, saniyanın bir neçə hissəsində yaşayır. Onlar mütləq özü ilə gedib hansı qrupusa, hansı atom sözündə birləşdirməlidir və buna görə də bu radikal əvəzlənmə, onlarda elektron cütü olmur. Bunlarda olur, birində mənfi, birində müsbət, yəni bunlarda elektron cütü ən çox nukleofildə, məsələn burada elektron cütü vardır. Bu, ancaq bunlarda elektron cütü olmur. Yəni benzol nüvəsi, 3 mol benzol nüvəsi götürsək,
Bu ani vaxtda baş verir bu reaksiya. Ani vaxtda. OH-la təsir eləsək, üç istiqamətdə, yəni belə də alına bilər, yəni bu qaydada da alına bilər, bu qaydada da alına bilər, burada da alına bilər, burada da alına bilər, fərqi yoxdur, aydındır. Yəni bunlar bu cür alına bilər, hər yerdə alına bilər, hər yerdə. Yəni bu, asıl olaraq, bundan asıl olaraq, elə əvəzlənmə, bu radikal əvəzlənmədir, yəni radikal. Amma burada əsasən, götürmək lazımdır, deməli, nitrat, nitrobenzolda daha yaxşı gedir bu əvəzlənmə. Nitrobenzolda gedəndə bu əvəzlənmə nitrobenzolda. Yəni bu qaydada OH bura birləşə bilər, NO2, NO2 burada qalsın. Və yaxud da orta meta para vəziyyətdə birləşə bilər. Hidroksil qrupu gördüyümüz kimi meta orta para vəziyyətdə, orta meta para vəziyyətdə birləşə bilər. Yəni bu artıq bu birləşmə hər üçü də alına bilər. Çünki üç vəziyyət var da, ayrı vəziyyət yoxdur ki, düzdürmü? Üç vəziyyət vardır. Sonra əvəzləyicilərdən danışaq. Əvəzləyicilər benzol növəsində əvəzləyicilər ola bilər. Deməli, birinci növ əvəzləyicilər. Yəni, bunlar hansı vəziyyətə gedir? Birinci növ əvəzləyicilər var, ikinci növ əvəzləyicilər var. Bunlar, birinci növ əvəzləyicilər əsasən bunlardır. Amin qrupudur, hidroksil qrupudur, sonra efir qrupudur, toluolun. Onları göstərək, bunlar əsasən orta və para vəziyyətdə vəzləyir. Orta və para vəziyyətdə vəzləyir. Elə ki, OH. Və s. Bunlar birinci növ əvəzləyicilər. Bunlar orta və para vəziyyətdə vəzləyir. Yəni bu hissədə. Benzol növəsində, əgər burada amin qrupu varsa, yəni bu vəziyyətdə vəzləyir. Birini göstərirəm. İkinci növ əvəzləyicilər. Bunlar hansılardır? Bunlar əsasən nitro qrupdur, sonra sulfo qrupdur, sonra karboksil qrupudur, sonra aldehid qrupudur. Bunlar isə əsasən, əvəzlənmə aparır. Yazaq buradan, qrupu yazaq, yaxşı. Bunlar əsasən aparır. Əgər bu vəziyyət aparsa, bu deməli, bu vəziyyətdə, orta meta vəziyyətdə olur, orta para. Yəni, birinci növ əvəzləyicilərlə, ikinci növ əvəzləyicilərin fərqini bax bunda bilmək lazımdır. Ki, bunlar benzol növəsində bu cür. Toluolun birləşməsi. Yəni, benzol homologlarına nitrat turşusu daha yaxşı birləşir. Toluol, trinitrot toluol. Gördüyünüz kimi, toluol əgər radikallarsa, radikallar. Bu da 2-4-6 vədir. Bu partlayıcı, trotil deyirlər buna. Partlayıcı maddədir. Yəni bu maddə, hansı ki qumbaraların ondan sonra bu bütün partlayıcı nə varsa hamısının tərkibində bu trotil deyilən maddə var idi. Acizə çalxalanmaqla, heç onu biz laboratoriyaya qoymuruq. Yəni çalxalanmaqla bu 3 qazın, bu yananda təsəvvür edin. Yananda 3 qazın qarışıq alınır. Həm karbon qazı alınır, həm azot qazı alınır. Trotil, trotil yandırıram. Formunu yazmıram da var burada. Həm karbon qaz alınır, həm su buxarı alınır. Buxarı. Bu üç qazın bir yerdə, bir məsələn, patronun o yanına alışan yerində deyimi, qumbaranın qranatına alışan yerində deyim, nə qədər təzik yaradır. Həmən təzik də metal qırıntılarını ətrafa səpəliyir və güclü partlayışa səbəb olur. Yanma reaksiyası. Oksitləşməyə davamlıdır, amma homologları oksitləşir. Bildiyiniz kimi benzol turşusu, homologları oksitləşəndə benzol turşusu alınır, metil benzol. Məsələn, burada əgər deyil, metil benzol olarsa, bu qaydada, əgər deyil, metil benzol olarsa,
Oxşəşəndə nə alınır? Fıtal turşusu, kəsatlı, aromatik turşu olan fıtal turşusu. Bunu da vəziyyətindən asılı olaraq orta, meta, para fıtal turşuları alınır. Yəni bunlar asan oxşəşir. Ancaq benzol özü, çatın oxşəşir. Yəni bunun üçün güclü oxşəşdiricilərdən istifadə etmək lazımdır. Gördüyümüz kimi 450 dərəcə Selsiyada fıtal anhidridi. Fıtal anhidridi. Və ya da malin turşuda da alına bilər. Malin turşudur, budur. Əgər ikinci temperaturu bir balaca qaldırsaq, aşağı eləsək, katalizatoru dəyişsək, bu alına bilər. Karbon, OOH, malin turşudur. 2 qat rabitə. Bu da alına bilər. Və oksalat turşudur. Bu iki turşunun qarışığı alına bilər. Elə də gedə bilər, reaksiya şəraitində asılı olaraq bu cür də gedə bilər. Bunların hamısı əhəmiyyətli birləşmələrdir. Birləşmə reaksiyaları, aydın məsələ, birləşmə reaksiyaları pi rabitəsinin qırılması ilə baş verir. Yəni, bir var yan zəncirdə birləşmə reaksiyası. Bax, burada etleyin birləşməsi yan zəncirdə birləşmədir. Ancaq hidrogeni xlorun birləşməsi nüvədə pi rabitələrin qırılması hesabına əmələ gəlir. Yəni, burada etleyində bir dibbəyək bu reaksiyanı göstərmişdi. Hidrogenin buradan bir fenil radikalı gəlir bura və etil benzol alınır. Eyni zamanda bu birləşmə reaksiyaları, heksakloran, bunlar hamısı kəm təsarrufatı maddələri, zərər vericilərinə qarşı işlədilən maddələrdir. Klorun birləşmələrinin hamısı. Bak gördüyünüz kimi, klor əgər bu vəziyyətdə olarsa, fenil radikalına yaxın olan karbona birləşir. Çünki onun pi rabitəsi ilə əlaqəsi olur, buradakı hidrogen mütəhəriyyə olur. Ona görə ora birləşir. Etil benzolu dehidrogenləşməsindən vinil benzol da bildiyin kimi ona sterol da deyilir. Sənayə əhəmiyyətli plastik materialdır. Bax, sterol, polistirol, sterol, polistirol. Bax, bu steroldur, bu da polistiroldur. Yəni, bunun vinil benzola sterol da deyilir. Onun polimerləşməsində polistirol alınır. Bu çox geniş ifadə olunur. Deməli, eyni zamanda bütün, hansı ki, maşın hissələri adı olur, görsən ki, digər metalları əvəz edən eləməklə böyük sənaye əhəmiyyəti birləşmələrdir. Çox nüvəllər, bunlar aşağıdakı qruplara ayrılırlar. Mən dediyim ki, mən bunu göstərdik. Bu, bitkilərə rəh verən maddələrdir, çox maraqlı birləşmələrdir. Hansı ki, gördüyümüz difenil, iki benzol həlqəsini birləşdirməklə difenil alınır. Difenildən başqa, trifenil də almaq olur. Trifenil olanda buna eyni zamanda trifenil də deyirlər. Amma birləşmə ardıcılığı bu cür baş verdiyinə görə, yəni bu karbonlar mütəhərrikdir. Terfenil də deyirlər. Bunlar bitkilərə, deməli, rəhli yerində olur. Həmən o köbələklər, rəhli köbələklər var. Həmən ona rəh verən, bu birləşmədir, gördüyümüz. Aromatik olaraq bir-biri ilə karbohidrogen radikal. Bu barədə bəhs söhbət elədik. Amma ən maraqlısı bundan, deməli, eləmədik söhbət. Yəni, burada əgər bu oksigen rabitəsini biz əgər qırsaq, yəni ora başqa maddələr, sumali intibaha görə reaksiya yoxsa, mən özüm yazaram onu. Bu difenil metan apesil ilənir. Görsəm, bunlar hamısı bu difenil metandır, trifenil metandır. Bundan qabaq göstərdik. Mən yazdım, trifenil metan. Bundan qabaq yazmışdım sizə trifenil metanı. Bunlar hamısı yəni, bitkilərdə o efir yağları tərkibində az da olsa var, aromatik birləşmələr deyirlər buna. Aroma verir ona, iyi verir ona, qoxu verir yaxşı. Və onlar yəni zərəri döyür, orqanın üçün zərəri döyürlər. Bundan krem hazırlanır, bu maddədən görür. Yaxşı, eyni zamanda kosmetik məhlullar hazırlanır, bu benzofenon deyirlər. Benzofenonu, bax görür, nədir orada trifenil metan, hə, var burada. Trifenil metanın üzərinə, mətələn, qələmi gəlməklə hansı birləşmələr, aldehid birləşməsi alındı, eyni zamanda qeyri-simmetrik bir-bir difenil metan, simmetrik difenil etan, gördüyünüz üçün bu birləşmələr. Gələk bunda dayanaq. Heksafenil etan. Heksafenil etan nədir? Heksafenil etan 6, burada nə vardır? 6 radikal vardır. Bax, heksafenil etan gördüyümüz 6 radikal vardır. Bu radikallar bitkilərin seleksiya işlərində geniş istifadə olunur. Yəni, bu sərbəst radikallara parçalanır. O radikallar da
hüceyrələr, hüceyrənin daxilində nüfuz edir və orada deməli böyüməni, ondan sonra irsi, keçməni irsi deməli fəaliyyəti artırır. Gördüyünüz kimi. Bu nədir? Bunlar isə üç nüvəli. Yəni burada artıq gördüyünüz kimi üç nüvəllər gəlir. Yəni iki nüvəllər hansı ki naftalindir. Naftalindən sonra antrasendir. Naftalinə baxaq indi. Naftalində gördüyünüz kimi naftalin karbon 10H8. Yəni burada hidrogen yoxdur. Burada belə sayılır. 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Yəni bu o qədər də bunlar tərif deyil, bu atom. Ona görə onları yazmıram. Və eyni zamanda alfalar, qıraqdakı betalar, bunlar alfalar adlanır. Yəni bunlar betalar adlanır. Alfa 1, beta 1, alfa 2, beta 2. Yəni bunlar bu qaydada da adlanırlar. Əvəz olunma reaksiyaları, əvəz olunma reaksiyaları. Bak bu antrasen naftalin mali, naftalin ancaq görürsünüz. Yəni onu məişətdə də istifadə edirik biz. Ancaq ki o sublimasiya birinci kursda da keçmişsiniz. Sublimasiya edən maddələrdəndir. Yəni birbaşa maya halını keçmədən bərk halına keçir və buxar halına keçir bərk halından maya halına keçmədən. Kandesləşdikcə isə kandesləşir, soyur, yəni qayda birbaşa yenə kristal halına. Bu həmin maddədir. Naftalin deməli, əhəmiyyətli maddədir, sənaye əhəmiyyətli maddədir. Bunun, məsələn, üzərinə əgər bir bromla təsir eləsə, yəni bromla, bu qəziyyətdə brom naftalin alınır. Ən çox alfa vəziyyətdə birləşir, alfa vəziyyətdə. Çünki alfa vəziyyətdə olanlar, alfa vəziyyətdə, yəni bu qaydadır, beta yox, alfa vəziyyətdə. Alfa vəziyyətdə bir də nə çıxır? H, brom. Alfa vəziyyətdə birləşir. Əgər mən bunu hidrogenləşdirsəm, hidrogen molekuluya versəm, onda rabitə qırılır. Bax, burada rabitə qırılır. Və bura, bura. Hidrogen plus H2 hidrogen molekulları birləşir, qalan isə qalan. Bu rabitələr bu cür qalır. Bu hidrogen dehidronaftalin deyirlər buna, dehidronaftalin. Əgər bütün hamısını hidrogenləşdirsəm, məsələn, ola bilər, bütün hamısını xlorlaşdırasan, xlorla təsir eləyəsən. Yəni, bu molekulların hamısına da ki, xlor atomlarına təsir eləyək, naftalin molekuluna. Görün, nə alınacaqdır. Yəni, bu hissə qalır. Bu hissə qalır. Bu hissə ilə bizim işimiz yoxdur. Hamısına xlor. Hamısına xlor birləşir. Əvəz olunur daha doğrusu. Xlor molekulları əvəz olunur hamısında. Bax, indi bunu, bu maddəni adlandıraq. 1, 2, 3, 4, 5, 6, 7, 8. Nədir? Okta xlor, nə? Naftalin, düzdür mü? Və yaxud da buna perhidronaftalin də deyirlər, perhidronaftalin də deyirlər. Bütün atomlar əvəzlənəndə per birləşmə alınır orada. Hidrogen onu kimi eləyə bilər bu arzalıqlar. Yəni burada bu əvəz etmə, birləşmə reaksiyalarına daxil olmağını gördük. Alınmasını da bundan qabaq, deməli, reaksiyalarından alınmasını subur. İndi antrasenə gələk. Antrasen. Üç nüvəlidir. Antrasen üç nüvəlidir. Üç nüvəli olduğuna görə onun nömrələnməsinə fikir verək. Yəni, bu nömrələnmə görə hansı qaydada gedir antrasendə? Antrasen elə adından məlum olduğu kimi elə kömür deməkdir. Bu cür, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Bu cür nömrələnir antrasen. Antrasen də eyni zamanda naftalin kimi, yəni əvəz etmə reaksiyalarına daxil olur, əvəz etmə reaksiyalarına. Əvəz etmə reaksiyalarına daxil olanda, daha bu qıraqdakı bir iki yox, o iki tərəfdən ortadakı benzol həlqəsini sıxır deyim, bu həlqəni. Bu həlqə iki tərəfdən də sıxılır deyim, iki tərəfdən də sıxılır deyim, iki tərəfdən. 9, 10-cu formul da budur, karbon 14, H10. 9, 10-cu karbonlar
daha mütərrik olur. Yani əvəz etmə reaksiyaları orada daha mütərrik gedir. Bu qaydada. Əgər brom 2 ilə əvəz eləsək, 2 mol götürək qoy. 2 mol. İndi bunu özünüz adlandırın. 9-10, baxın. 9-10, dibrom, 9, çıxır da. Hə. 9-10, dibrom, antrasen. Bak, bu birleşme əhəmiyyətli birleşmelerdir ki, ona göre bu barədə söhbət elədim. Sonra gəlir bunun ən maraqlı birleşmesi, deməli, antrasenin izomeri olan fraksiyalarından biri nədir bu? Fenantren. Fenantren əhəmiyyətli birleşmədir. Nəyə görə? Fenantrendə gördüyümüz nömrələmə haradan gedir? Bak, buradan 1 karbon, 1, 2, 3, 4, 5, 6, 7, 8, 9, 10. Artıq nömrələnmə sağdan sola gedir, sağdan sola bu cür növrələnmə gedir. Bu fenantren, yəni əhəmiyyətli birləşmədir. Bunların əhəmiyyətli birləşmə deyəndə elə çoxsa əhəmiyyətli birləşmə. Amma bu mənada ki, bu əhəmiyyətli ona görə ki, bu nüvə, bu fenantren nüvəsi. Buna bir dənə də nüvə birləşəndə, beş həlqəli. Beş həlqəli nüvə birləşərsə bir dənə də, artıq onda yəni skelet fenantrenin skeletidir. Skelet onun skeletidir. Əgər buna 5 həlqədə 5 həlqəli bir molekulada birləşsə, yəni nə siklopentan. Onda alınır, burada artıq bu bizə çox əhəmiyyətli birləşmə verir. Yəni strukturu əsas özəyi fenantrendir. Bu birləşmə D vitamininin, xolesterinin, öt turşularının, tənasül hormonlarının quruluşunun əsasını təşkil edir. Bu maddə onların quruluşunun əsasını təşkil edir. Buna görə də D vitamini, bilirsiniz də, dərin altında olur xolesterin. D vitamini düşəndə, günəş, ultrabənövşəyi şüalar düşəndə dərin, dəriyə ona görə dərdə günəşin altında çox gəldirmək lazımdır. Xüsusən də körpələri ki, dəri günəş ışığından, ultrabənövşəyi şüalarından şüalansın və orada dərin altında olan xolesterin D vitaminine çevrilsin. Yəni bu quruşa gəlib çıxsın. O antrasenin quruşu gəlir bu quruşa çıxır. D vitamini burada pozulur. Yəni burada ayrı birləşmələr var da D vitaminində. D vitaminine çevrilir. Orqanizmi D vitaminindən zənginləşdirir. Düz deyil, bu ödəmir onu, yəni tam ödəmir, D vitamini əsas o hansı ki qidalardan çox olur, yəni balıq yağıdır, ondan sonra qaraciyərdir, eynidən bunlar, yəni bu quruluş gördüyümüz antrasenin bu quruluşu görür nə qədər əhəmiyyətlidir ki, deməli D vitamini, xolesterinin, öt turşularının, tənasül hormonlarının sintezində bunlar iştirak edir, yəni bu maddələr eyni zamanda həmən o gördüyümüz fenantren nüvəsi, yəni bu çox aktiv bir, əgər burada bir hidrogen atomunu, əgər biz burada bir hidrogen atomunu koparsaq, və bu fenantrenin, fenantreril deyilən bir radikala alınır. Həmin radikal çox əhəmiyyətlidir. Bir bitkilərdə yenə deyirəm, seleksiya işlərində bundan geniş istifadə olunur. Yəni, aktivdir. O, birisi deməli, əlamətlərin bir bitkidən digərinə keçməsini saxlamaq üçün yeni görsünüz mü? Yeni bitkilər xəstəliyə dözümlü, ondan sonra təbiətin bu soyuqluğuna, istisinə dözümlü yeni bitki növləri yetişdirirlər ki, ona da bax, bu, bəzi bu kimyəvi birləşmələrdə, radikallardan istifadə edirlər ki, bu da deməli, əhəmiyyətli birləşmələr sayılır. Var, asetanaften da var, asetanaften. Yəni bu, başda belə bir quruluş da ola bilir.
Asetan haftir. Baba Asetan haftir. Bu birleşmenin de gördüğünüz gibi iki naftalin halkasına, üçüncü bir demeli ne bir dört budaklı birleşir ve alınır burada beş budaklı alınır da beş budaklı iki altı budaklı asetan naftindir. Bu da yine de bunun perspektifi çoktur bu maddelerin bunlar hamısı en çok bunlar bu birleşmeler silik seçtiğinde sefere PRM var dört halkalı yani dört karbon olan PRM var böyle bir madde var. Gələcəkdə indi sizin bu tədqiqat işlərinizdə bunlardan yeni dərman preparatlarının alınmasında istifadə edəcəksiniz. Yəni bunlar tədqiqatlar tələb edir. Tədqiqatlar tələb edir. Bu cür, dört həlqəli. Bu da deməli, PRN dediyimiz həmin o PRN maddədir ki, bu da dört həlqəlidir. Yəni, bunların gələcək perspektifi çoxdur. O da siz kimi tədqiqatçılardan asılıdır, gələcək nəsildən asılıdır. Ona görə, elə maddələrin gələcəyi çox deməli, uğurludur. Bu, tədqiqat işlərində bundan istifadə yəqin ki, olunacaqdır. Diqqətinizə görə sağ olun.